Hello everyone, salam herkəsə. Bugünkü dərsimiz 2-ci sinif dərsliyindəndir. Unit 6, Lesson 4, bölmə 6, dərs 4. İlk olaraq hərflə başlayırıq. Bugünkü hərfimiz B hərfidir. B səsi verir uşaqlar. Məsələn, black, bag, big. Yəni, B hərfi B səsi verir uşaqlar. Və burada qeyd olunub ki, double E, yəni qoşa E hərfi uzun E səsi verir. Məsələn, B, yəni arılar sözün uzun formada B. Bir daha təkrarlayıram. Bugünkü hərfimiz B hərfidir. B hərfi B səsi verir. Olduğu kimi də yazılır elə. Gəldik birinci tapşırığa. Listen and chant. Dinlə və təkrar et. Uşaqlar biz bu 55-ci dinləmə dinləyib. Daha sonra təkrar edəcəyik. Track 55. Word work. Belə, yəni B hərfi üzərinə double E hərfi gəldikdə B səsi verir və mənası arı deməkdir. İndi gəldi ikinci tapşırıq. Look and say the words. Bax və sözləri de. Biz burada uşaqlar hərflərlə tamamlamalıyıq. Butterflies kəpənəklər deməkdir. Digər tərəfdə arılar görürük. Arılar tapşırıq B hərfi ilə başlayır. Ona görə B hərfini yerləşdir. Biz arılar. Üçüncü də görürük, ağac görürük. Ağacın böyük olduğunu bildirir. Böyük sözü uşaqlar big səslənir, yəni böyük deməkdir. Dördüncü tapşırıqda isə şöyle beige, yəni beige rəngini görürük. O da bir hərfi ilə başlayır. Beləliklə uşaqlar, bir də butterflies, yəni kəpənəklər, iki də bees, arılar, üç də big, böyük, dörd də beige, beige rəngini göstərir. Keçik növbəti tapşırıqa. Say the words, sözləri deyə, find the words with E, yəni double E ilə olan sözləri tapmaq lazımdır. Birinci şəkildə biz ağac sözünü görürük. Ağac tree səslənir və double E var və buna görə də biz işarələyirik. İkinci şəkildə qız şəkili görürük. Burada hop sözüdür uşaqlar. Hop sözündə double E hərfi yoxdur, ona görə işarələmirik. Arı şəkli görürük. Arı şəklində uşaqlar, biz bilirik ki, arı sözü B kimi yazılır. Yəni, burada biz double E-ni görürük və işarələyirik. Dördüncü şəkildə çəhrayı şəkli görürük. Pink yazılır uşaqlar. Pink yazıldığına görə biz burada double E-ni görə bilmirik. Və son olaraq 5-ci şəkildə biz yaşıl rəngi görürük. Yaşıl rəng green kimi yazılır uşaqlar. Yəni burada biz double E-ni görəcəyik. Double E-də olduğuna görə biz bunu seçirik. Yəni seçəcəyimiz şəkillər ağac tree, arı B, yaşıl rəng green sözləri olacaq. Və keçək 4-cü tapşırığa. Say it, yəni 56-cı dinləməni dinləyib daha sonra tərcümə edəcəyik. Track 56. I see butterflies and bees in big green trees. I see butterflies and bees in big green trees. Mən kəpənəklər və arıları böyük yaşıl ağacların üzərində gördüm. Bu kimi tərcümə olunur. 5-ci tapşırığa baxırıq. Page 50-51 Skills Book. Uşaqlar, sizin bu çalışma kitabınız ilk dəftərindən siz 50-51-ci tapşırıqları işləyəcəksiniz. Yəni 50-51-ci səhifədə olan tapşırıqları işləməyiniz istənilir. Belə uşaqlar, dərsimiz bu qədər. Əminəm ki, izahım aydın oldu. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənədək.